Geyimlər həyatımızın ayrılmaz bir hissəsidir. Bizim bədən temperaturumuzu müəyyənləşdirən geyimlər yüklədiyimiz mənalara görə əxlaqi normativlərimizin təyinində, həmçinin digər insanların bizə qarşı müsbət və ya mənfi fikirlərinin formalaşmasında böyük rol oynayır. Bu günümüzün insanlarının böyük bir qismi gözəl geyinməyi sevir. Burada əsas məqsəd toplumda fərqli görsənmək, digər hallarda isə sadəcə əxlaqi normativləri gözləməkdir. Bəs ilk geyim nə zaman istifadə olundu? Qədim insanların həyatda qalma mübarizəsində onlara dəstək olan bioloji xüsusiyyətləri var idi. Bioloji təkamülün insana qazandırdığı bu xüsusiyyətlərə bədən tüklərimiz və tərləmə də daxildir. Bədən tükləri əsasən bədənimizin temperaturunu sabit tutmaqda böyük rol oynayır. Soyuq havada tüklərimiz biz-biz olur. Bunun səbəbi, bədən üşüdükdə tüklərimizin dikələrək vücudu gərginləşdirib enerji istehsal etməsi və bu istehsalın bədənimizdə istiliyi yaratmasıdır. Tüklərin bir çox funksiyası vardır, amma digər videolarımızda onlar haqqında danışacağıq. Tərləmə isə bədən temperaturumuzu sürətlə düşürməkdə böyük rol oynayır. Bədən istiliyimizi 36 dərəcə götürsək, qaçdıqda və ya idman etdikdə qızan bədənimizin yenidən 36 dərəcəyə düşməsində tər vəzlərinin iflacı böyük rol oynayır. Bəs bunların bu formada sistematik işləməsi bizi qoruyursa, niyə qədim insanlar və ya homo qrupuna daxil olan ata növlərimiz geyim geyinməyə məcbur oldular? İlk bunu vurğulamaq gərəkdir ki, Avstralopitekdən sonra formalaşan homo habilis, hansı ki, ilk homo qrupuna daxil olan və bizlərin, yəni homo sapiens sapiensin birbaşa ata növlərindəndir, yavaş-yavaş köslərə başlamış və ovçuluqda özlərini inkişaf etdirmişdi. Onların təkamülü bir çox növün, ən önəmlisi də homo erectusun formalaşmağına səbəb olur. Həmin bu erectus sırf köçərlik və ov dalınca qaçmaya görə bədən temperaturunun stabilliyinin qorunmasından çox vücudumuzun sürətlə soyuması xüsusiyyətində möhtac olur, yəni tərləmə funksiyasına. Təbii seçilimdə daha çox tər vəzləri olan nəfərlər seçilir və bu da bədən tüklərimizin zəif inkişafına səbəb olur. Yəni, tər vəzləri yaxşı inkişaf etmiş şəxslərin tükləri zəif inkişaf etmiş olur. Tüklərimizin kökü və qalınlığı bir sözlə körəlir. Yəni, etməli olduğu funksiyanı edə bilmir. Saatlarca ov dalınca düşən insana gərəkli olan tər vəzləri isə sürətlə artır. Amma bu, bədənimizin bütün bölgələrində tüklərin azalmasına səbəb olmur. Çünki müəyyən bölgələrdə yenə də tükün qalması bizlərə çox böyük bir yardım idi. Məsələn, qoltuqaltı tükləri həm cinsi seçmədə bir yetişkin olduğumuzu, həm də hərəkətdə sürtünərək dərimizin səpməsinin, yaralanmasının qarşısını alır və ya beynimiz öz temperaturunun stabilliyinə möhtac olduğundan saçlarımız çox gür formada inkişaf edir. Yavaş-yavaş fərqli yerlərə köç edərək, bədən temperaturuna uyğun olan yerlərdən ov dalınca düşərək ayrılan homocinsləri bədən temperaturuna uyğun olmayan ya güclü soyuq, ya güclü istilə qarşılaşdı. Təbii ki, çoxu bu seçmədə məhv oldu. Dünya üzərində yaşamış növlərin 99% kimi. Amma həyatda qalmağı bacaranlar onların bədənindəki körəlmiş tüklərin funksiyasını yerinə yetirə biləcək bir kəşf etdi. Həmin kəşf bu günümüzü, keçmişimizi, böyük ehtimalla da gələcəyimizi süsləyəcək geyim idi. Geyimlərin düzəldilməsi üçün istifadə olunan ilkin materiallar fosilləşmədiyindən ilk nə zaman istifadə olunduğu ilə bağlı dəqiq fikir yoxdur. Bu da bir çox antropoloqun fərqli-fərqli görüşlərinin ortaya çıxmasına səbəb olub. Bir çoxu 3 milyon il, digər çoxluq 70 min il, bir qrup isə 40 min il öncə ilk dəfə geyimdən yayğın olaraq insanların istifadə etdiyini söylüyür. İlk 3 milyon fikrinə baxaq. 3 milyon il öncə dünyada var olan insansı qruplara Avstralopitek növləri daxil idi. Onların güclü əl-göz kombinasiyası olmadığından və bölgələrinə uyğun olan bədən tiplər olduğundan geyimə ehtiyacların olmadığı məlumdur. Buna görə də ilk doğru çıxmayan fikir budur. 40 min il öncə yaradılmış fikir isə sırf Rusiyada və Gürcistanda tapılmış 30-35 min illik Homo sapiens-a aid iynə və geyimlərlə öz təsdiqini tapır. Amma bu zaman biz buzlaşmanın ən önəmli hominidləri olan neandertalları görməzdən gəlmiş oluruq. Çünki onların soyuğa qarşı geyimsiz heç bir şansları olmazdı. 170 min il öncə geyimin yaranması ilə ortaya atılan fikir isə ən maraqlısı və ən məntiq uyğunudur. Bildiyimiz kimi bədənimizdə yaşayan fərqli-fərqli parazitlər var.
Bu kiçik parazitlər üçün bədənimiz bir planet və ya bir coğrafi bölgə kimidir. Hər bir bölgəmizin özünə məxsus quruluşuna görə də həmin parazitlər həyatda qalmaq üçün təkamül edib. Bu parazitlərə aid olan bitlər bizim geyimin yaranması ilə bağlı suallarımıza cavab verir. Belə ki, bədən tüklərimizdə yaşayan bitlər bizim bədən tüklərimizin azalması ilə müəyyən qisimlərimizə, başımızda, qoltuq altımızda və cinsəl bölgələrimizdə toplaşırlar. Hətta bunun var olması ilə bağlı tapdığımız bit fosilləri hominidlərin tüklərinin nə zaman tökməsinin zamanını belə bizə verir. Bədən bitlərimiz 3 yerə ayrılır. Baş biti Pediculus humanus capitis, paltar biti Pediculus humanus corporis, qasıq biti isə Fitrus pubis lichdir. Həmin bədən bitlərimizin böyük coğrafi bölgə kimi baxdıqları bədənimizin müxtəlif bölgələrinə uyğun olaraq təkamül etmələri reallığını əlimizdə tutaraq, paltar bitlərinin təkamülünə diqqət yetirməliyik. Təkamül antropologiyası üzərində çalışan Max Planck İnstitutunun antropoloqları Ralph Kittler, Manfred Kaiser və Mark Stonking-in araşdırması nəticəsində paltar bitlərinin genetik kökənləri tapılmış və 170 min il öncəyə gedib çıxmışdır. Bu da deməkdir ki, insanlar o dövrlərdə ola bilsin, ondan biraz öncələrdə paltardan istifadə etməyə başlamışdır. Bildiyimiz üzərə, kiçik canlılarda təkamül sürətlə gedər. Çünki orqanizm kiçikdir və çox sürətli bala artımları vardır. Hər balanın mutansiyası ilə öz atalarından qismən fərqli genlərlə doğulduğunu düşünsək, durma uyğun əlverişli genlərin yaranma ehtimalı sürətlə artar. Bu da bit və bit kimi canlıların sürətli təkamülü deməkdir. Məsələn, bura bakteriya örnəyində vermək olar. Hansı ki, bakteriyalar sürətlə təkamül edə bilir və ona görə də onların məhv edilməsi üçün hazırlanan dərmanlara qarşı yeni immun sistemi geliştirir. 170 min və ondan da qabaq geyimdən istifadə edən homo cinslərinin neandertallar olduğu düşünülür. Tam adıyla Homo sapiens neandertalensislərin bu buz dövrü Avropasının soyuq şərtlərinə qarşı qeyri-təkamül yolları ilə sürətli çıxış yolu axtarması gərəklidir. Düşünülür ki, heyvanlara özlərini bənzidib, ovladıqları heyvanların kürklərindən geyim kimi istifadə etmişlər. Bizlər də Homo sapiens sapienslərdə bu durum 150 min il öncə baş verdiyi düşünülür. Çünki qədim atalarımızın o dövrlərdə Afrikanı tərk etdikləri düşünülür. Homo sapiens sapiensların zamanla sivilizasiyalar qurması və anlaya bilmədiyi bir çox şeyə məna geyindirməyə başlaması geyim mövzusunda da çoxlu tabunun yaranmasına səbəb oldu. Həmçinin geyimlər cins bölgüsündə də böyük rol oynadı. Növbəti mövzularda bu tip tabuların analizi və başqa ilklər haqqında danışılacaqdır. İzlədiyiniz üçün təşəkkürlər.